Baxırıq 9-cu sualın izahına. Yanlış fikirlər istəyir bizdən. Nərə və bəzən sözü. Nərə sözü bir var nərə balığı mənasında. Nərə balığı olanda bu cür tələffüz olunur. Bir də var Koroğlunun nərəsi bu şəkildə. O zaman isə nərə şəklində tələffüz olunur. Yəni tələffüzdə fərq yoxdur. Biz bilirik ki, uzanma fərq hesab olunmur. Bəzən sözü isə bir fiil mənasında bəzənmək kimi olanda elə bəzən qalır, yəni dəyişmir. Eyni zamanda bəzən mənasında da orada sadəcə uzanma olur ki, o da zaten fərq hesab olunmur. Yəni iki mənada da bu cür işlənir. Bu arada qeyd edeyim ki, bəzən sözündə vurğu və uzanma eyni hecaya düşür. Bəzi belə istisna sözlərimiz var idi. Yənidir, bəzəndir. Bu tipli sözlərdə var ki, hələ çox var. 2-3-4 dənə söz də var ki, onlarda da vurğu ilə uzanma eyni yerə düşür. Məsələn, sonra sözüdür. Deməli, tələffüzündən asılı olaraq iki cür anlaşıla bilər. Dediyimiz kimi nərə balığı və Koroğlunun nərəsi mənasında, bəli, tələffüzündən asılı olaraq iki cür başa düşülür. Amma bəzən sözü də tələffüzünə görə iki cür düşünülür. Biri feil, biri isə zərf kimi. Deməli, bu bir burada yazılmalıydı. Ona görə bir yanlışdı, bir götürdük. Tərkibində qarşılığı olmayan iki samit işlənmişdir. N və R. Cingiltili samitləri və həqiqətən kar qarşılığı yoxdur. Bəzən sözündə isə bir dənə N samitidir. Deməli, bizə 2 dediyi üçün bu da doğrudur. 2-ni götürmürük, bir yanlış idi daha doğrusu. 2 hecalıdır mı? Bəli. Bəzən və nərə 2 hecalıdır. 2 sayt varsa 2 hecalıdır. Deməli 3 doğrudur. 3'ü çıxdıq. Bütün hallarda deyilişində səs olması baş verir. Bunu ikisinə də aid eləyib. Xeyr, bütün hallarda səs olması yoxdur. Axı məsələn burada var, yoxdur. Yəni nərə balığı mənasında yoxdur. Eyni zamanda feil olan bəzəndə də bu məqamda uzanma yoxdur. Amma bizə deyir bütün hallarda. Bu bütündür, yalnızdır. Bunlar məncə bilirik ki, bu sözləri görəndə ehtiyatlı olmalıyıq. Deməli 4 yanlışdır. 4-ü bura yazdıq. 4 götürdük. 1 götürdük. Tərkibində qarşılığı olan iki samit var. Dedi ki, qarşılığı olan deyir. B və Z. Z-nın qarşılığı S, B-nın qarşılığı isə P-dır. Yəni kar qarşılıqları var təbii ki. Və bu 5 sırf bəzənə aiddir. Yəni nərəyə aid deyil. Nərədə N və R-nın qarşılığı yoxdur. Deməli 5 doğrudur. Yazılışından fərqli tələffüz olunur. Qeyd edeyim ki, uzanma hadisəsi bayaq da qeyd elədim ki, fərq deyil. İndi siz fikirləşərsiniz ki, hə, feil mənasında olan bəzənməkdə, hə, fərq yoxdur. Amma buradakı uzanma var. Yəni siz bilməlisiniz ki, uzanma yazılışda fərq hesab olunmur. Daha doğrusu fərq hesab olunmur. Yəni yazılışla tələffüzün fərqi bu uzanma ola bilməz. Ona görə tələffüz olunur dediyi üçün bu da yanlışdır. Deməli altında götürəcəm. 1 4 6. Bizdən zaten doğruları istəyir. Doğruları yox, yanlışları istəyirdi. Yanlış fikirlər. 1 4 6 cavab olur. Y var.